Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində Yaşıl Dünya naminə həmrəylik ilinə həsr olunmuş Dünyanın Qayğısına Qal adlı layihə təqdim edilib. İştirakçılar layihə çərçivəsində Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiarları olan həssas qruplara aid şəxslərin və mərkəzin təlimçilərinin əl işindən ibarət sərgi ilə tanış olublar. Floristika, dulusçuluq, təsvir incəsənət, vitraj, bədii oyma növlərində ərsəyə gətirilmiş sənət nümunələri tədbir iştirakçıları tərəfindən maraqla qarşılanıb. Tədbirdə çıxış edənlər həssas əhali qruplarının sosial müdafiəsinin gücləndirilməsi sayəsində mühüm addımların atıldığını qeyd ediblər. Layihə çərçivəsində konsert proqramı da təqdim olunub. Dünyanın Qayğısına Qal adlı layihədə məqsəd həssas əhali kateqoriyalarından olan şəxslərin ətraf mühitin yaxşılaşdırılması prosesində iştirakını təmin etmək, onların diqqətini ekoloji məsələlərə yönəltməkdir. 50-yə yaxın əl işləri nümayiş olunur bizim mərkəzimizin foyesində və bu əl işləri uzun müddətdir ki, hazırlanır. Deyə bilərəm ki, ilin əvvəlindən uzun müddətdir ki, əl işləri benefisiarlar tərəfindən hazırlanır və moda nümayişinə gəldikdə, moda nümayişi bugün mərkəzimizin benefisiarları tərəfindən nümayiş ediləcək, həmçinin mərkəzimizdə fəaliyyət göstərən inklüziv könüllər tərəfindən fəaliyyət göstəriləcək. Buradakı sərgidə olan, yenidən emal edilmiş materiallardan hazırlanan əl işləri Dost Mərkəzinin COP29-a hazırlıq prosesi ilə ekologiyanın mühafizəsini əlaqələndirdiyini göstərir və bu təqdirə layiq bir addımdır. COP29 Azərbaycan üçün gözəl bir imkan və bütün ölkələr üçün iqlimlə mübarizəni gücləndirmək istiqamətində unikal bir tədbir olacaq. Tədbirin açılışı mənim performansımla bağlıdır və mən bu performansda dünyada baş verən qlobal problemlərə diqqət çəkirik. Dünyada baş verən meşə yağınları, qlobal istiləşmə, quraqlıq və bunun kimi məsələlərə diqqət çəkirik.